Hörmətli evimiz olsun kanalın izleyicileri. Yeni bir mənzildə hamınızı hoş gördük. Bugün İnşaatçılar metrosunun çıxışında, düz metronun üstündə 15 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində, yəni burada deyə qeyd edeyim ki, mansard deyil, mərtəbədir və lift mərtəbəyə qədər qalxır. Deməli, 15-ci mərtəbədə 65 kvadrat ümumi sahəyə malik bir otaqlı olub mənzil və bir otaqlıdan, belə deyim, 3 otaqlıya düzəlib, təmir olunub, təmirdən yeni çıxıb və təmirdən sonra yaşayış olmamışdır. Mənzilin təqdimatına keçməzdən öncə kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Bunun sayəsində satışda olan mənzillərdən tez bir zamanda xəbərdar ola bilərsiniz. Keçək mənzilin təqdimatına. Bura mənzilin giriş dəhliz hissəsidir. Yer qranitdir, qranit kafeldir. Girişdə sol tərəfdə mətbəx mebili yığılıb. Bura ümumilikdə bir otaq olub. Buranı bölünüb iki hissəyə, buradan iki yataq otağı düzəlib və burada isə mətbəx olub, mətbəx qonaq otağı kimi quraşdırılmışdır. Başlıq mənzilin təqdimatına, bura mənzilin qonaq otağıdır, təmir olunub, döşəməmiz parketdir, divarlarımız bahalı divar aboylarıdır, çınçırağımız, kombimiz və bataryalarımız quraşdırılmış vəziyyətdədir. Girişdə sağ tərəfdə dəhlizimizdə sanitar qovşağımız yerləşir və aksesuarlarımız quraşdırılır. Giriş və sanitar qovşağımız yer isti döşəmədir, qranitdir. Mətbəx mebilimiz burada quraşdırılıb, aspiratorumuz quraşdırılıb, hazır vəziyyətdədir. Qonaq otağından eyvanımıza çıxışımız var. Buradan eyvanımıza çıxışımız var. Belə bir eyvanımız var. Kombimiz burada quraşdırılıb, qaz çağazımız buradadır. Burada isə orada İnşaatçılar metrosu yerləşir. Bir çıxışı oradadır. Bir çıxışı isə yolun bu tərəfində. Yəni metrodan çıxan kimi birbaşa binanın həyətinə girmək mümkündür. Bura Şərifzadə küçəsidir. Ora Ağ Çiçəyim restoranıdır. Bir sözlə infrastrukturla zəngin bir ərazidədir. Mənzilin qiyməti 109 min manat deyilir. Bu başlanğız start qiymətdir, yəni real alıcı indirim olunacaqdır. Burada bir yataq otağımız yerləşir. Mənzil nəqd qiymətə satılır, yəni kreditlə satılmır. Nəqd qiymətə 109 min manat deyilir. Real alıcıya da indirim olunacaqdır. Burada isə ikinci otaq yerləşir. Buranı istəyən şəxs uşaq otağı kimi istifadə edə bilər. Orada açıqçamız, yəni ikinci işıqlandırma pəncərəmiz quraşdırılır. İstəyən şəxs iş otağı kimi, ofis otağı kimi istifadə edə bilər. Mənzildə qaz su işıq təminatı daimidir. Binada istilik sistemi həm mərkəzidir. Yəni istəyən şəxs burada kombidən istifadə edə bilər. Kombimiz də quraşdırılmış vəziyyətdədir. Bu qədər. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Daha ətraflı məlumat üçün aşağıda qeyd olunmuş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Sağ olun.